Rəsmi Bakı ilə İrəvan arasında danışıqların növbəti raundunun keçiriləcəyi yer bilindi. Az sonra bu barədə ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Azərbaycan və Ermənistan delimitasiya komissiyalarının növbəti görüşü harada keçiriləcək? Paşinyanın müavini açıqladı. Azərbaycan ordusunun Xəzər dənizində təlimləri davam edir. Müdafiə Nazirliyi görüntüləri paylaşdı. Bizdən yox, elimizdən getdi, elin qızı idi. Həmişə özgürlər idi. Mən fəxr edirəm ki, onun üçün bacım var mənim. Onun xəstəliyi başqa idi, gərək həkimlər də biraz sələnkarlıq elədi bu işdə. Yaxınları Natəvan Babayeva ilə bağlı danışdılar. İndi isə daha ətraflı təqdim edirik. Prezident İlham Əliyevin işğaldan azad edilən ərazilərə səfəri davam edir. Səfər çərçivəsində dövlət başçısı Şuşa şəhəri və Daşaltı kəndində görülən işlərlə tanış olub. Prezident İlham Əliyev Şuşa rayonunun Daşaltı kəndinin yenidən qurulması ilə bağlı görüləcək işlərlə tanış olub. Burada özəl investisiya hesabına inşa ediləcək yeni yaşayış kompleksinin və turizm obyektlərinin təməlini qoyub. 90 çarpaylıq Şuşa şəhər xəstəxanasında və Şuşa şəhər 960 şagird yerli bir nömrəli tam orta məktəbdə aparılan tikinti işləri ilə tanış olub. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov dövlət başçısına görüləcək işlər barədə məlumat verib. Bildirilib ki, Şuşa şəhəri üçün strateji əhəmiyyət daşıyan Daşaltı kəndinin bərpası qarşıya qoyulan əsas məqsədlərdəndir. Xəbər verdiyimiz kimi, sabah Şuşada 4-cü sənaye inqilabı dövründə yeni media mövzusunda Global Media Forumu keçiriləcək. Hazırda əməkdaşımız Orxan Qurbanov bizimlə canlı bağlantıdadır və o sözü gedən forum haqqında eləcə də hazırlıq işləri barədə ətraflı məlumat verəcək. Buyur Orxan, eşidirsənsə bizi, söz səndədir. Salam Səbinə, hər vaxtınız xeyir bəl. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri növbəti mötəbər beynəlxalq tədbirə ev sahibliyi eləyir elə bir qədər əvvəl. Sizin də qeyd etdiyiniz kimi 4-cü sənaye inqilabı dövründə yeni media qlobal forumu keçiriləcək. Qeyd eləmək istəyirəm ki, ayın 22-si və 23-ü keçiriləcək tədbirə 49 ölkədən 150 xarici qonaq, o cümlədən dünyanın 34 ölkəsinin dövlət informasiya agentlikləri, 12 beynəlxalq təşkilat və media qurumları, eyni zamanda 60 yerli media rəhbəri və nümayəndəsi iştirak edəcək. Qeyd eləmək istəyirəm ki, forum çərçivəsində media və informasiya kommunikasiya sahəsində qlobal səviyyədə mühüm aktuallıq kəsb edən məsələlər də müzakirə olunacaq. Dünyanın tanınmış və nüfuzlu media rəhbərləri, ekspertləri rəqəmsal dövrdə media, cəmiyyətin media savadlığının artırılması, eyni zamanda dezinformasiya və fake newslarla mübarizə üsullarından danışacaqlar. Xüsusi bir məqamı diqqətinizə çatdırmaq istəyirəm ki, forum çərçivəsində qoşulmama hərəkatı media platforması təşəbbüsü də irəli sürəcək. Qeyd eləmək istəyirəm ki, tədbirdə iştirak edən qonaqlar bugün səhər saatlarında təyyarə ilə Füzuli Havalimanına eniş etdilər və daha sonra onlar Şuşa şəhərinə yol aldılar və elə hazırda da iştirakçılar Şuşa şəhərindədir və tədbirin gedişatı barədə xüsusi qeyd eləmək istəyirəm ki, tədbirdə qeyd etdiyim kimi bir sıra məsələlər müzakirə olunacaq və hansı məsələlər müzakirə oldu bu barədə daha ətraflı məlumatları növbəti buraxılışlarda əldə etdiyimiz məlumatlar əsasında sizinlə bölüşəcəyik. Hələlik Səbinə, sözü sizə buraxıram. Təşəkkür edirik sənə Orxan ətraflı və dolğun məlumatına görə. Dəyərli izləyicilərimizə isə bir daha xatırladım ki, hazırda bizimlə canlı bağlantıda Şuşaya izam olunan əməkdaşımız Orxan Qurbanov idi və o bizə forum haqqında ən son məlumatları çatdırdı. Davam edirik. İyulun 12-sində Azərbaycan və Ermənistan nümayəndə heyətləri arasında baş tutan danışıqların ardınca delimitasiya komissiyalarının növbəti iclasının yeri müəyyənləşib. Bu barədə Nikol Paşinyanın müavini MHR Qriqoryanın ofisindən açıqlama verib. Azərbaycan və Ermənistan delimitasiya komissiyalarının iclaslarını şərti sərhədin müxtəlif hissələrində keçirəcək. Bu barədə Ermənistan başnazirinin müavini MHR Qriqoryanın ofisindən məlumat verilib. Tərəflərin qarşılıqlı razılığına əsasən, görüşlərin hər dəfə şərti sərhədin müxtəlif hissələrində keçirilməsi qərarı alınıb deyə məlumatda qeyd olunub.
Xatırladaq ki, Azərbaycan Başnazirinin müavini Şahin Mustafayevin Ermənistanlı həmkarı Mıher Qriqoryan ilə iyulun 12-sində baş tutmuş 4-cü görüşü zamanı bir sıra təşkilati və prosessual məsələlər müzakirə olunub. Tərəflər növbəti görüşün təşkili üçün məkan kimi Ermənistan ilə Azərbaycan arasında şərti sərhədin müxtəlif hissələrini təklif ediblər. Nəticədə görüşün Ermənistanın Tavuş bölgəsi və Azərbaycanın Qazax rayonu ərazisində keçirilməsi barədə razılıq əldə olunub. Azərbaycan ordusu gecə gündüz havada, suda daim döyüş hazırlığını yüksək səviyyədə saxlayır. Onların sırasında Xəzər dalğası taktiki təlimlərinin də xüsusi rolu var. Müdafiə Nazirliyi təlimlərdən hamımızı qürurlandıran görüntüləri paylaşıb. İzləyək. Xəzər dənizinin Azərbaycana məxsus sektorunda enerji infrastrukturlarının mühafizəsi və müdafiəsi zamanı döyüş əməliyyatlarının aparılması üzrə keçirilən Xəzri dalğası taktiki təlimi davam edir. Müdafiə Nazirliyindən məlumat verilib ki, təlimin növbəti mərhələsində dəniz adalarının birində bazalanmış terror qruplaşmasının zərərsizləşdirilməsi və terror diversiya hücumlarının qarşısının alınması üzrə döyüş fəaliyyətlərinin yerinə yetirilməsi tapşırıqları icra edilib. Hərbi dəniz qüvvələri, quru qoşunları, hərbi hava qüvvələri və dövlət sərhəd xidmətinin sahil mühafizəsi ilə qarşılıqlı əlaqədə keçirilən təlimdə qarşıya qoyulan bütün tapşırıqlar uğurla yerinə yetirilir. Vətən müharibəsi qəhrəmanı polkovnik Babək Ələkbərov Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Qüvvələrinin komandanı olub. O bu vəzifədə xidmət rəisi Elçin Quliyevin şəxsi heyətlə iş üzrə rəis müavini təyin edilən general-leytinant Rəsul Tağıyev əvəzləyib. Qeyd edək ki, Babək Ələkbərov Vətən müharibəsində şücaət göstərən hərbçilərdən biri olub. O Zəngilan rayonu və Xudəfərin körpüsünün azad edilməsini Ali Baş Komandan İlham Əliyevə məruzə edib. Müharibədən sonra Prezidentin sərəncamı ilə Babək Ələkbərova Vətən müharibəsi qəhrəmanı adı verilib. Xarici İşlər Nazirliyi İsveçdə Quranın yandırılmasını pisliyir. Bu barədə qurumun Twitter səhifəsində bildirilib. İsveç hakimiyyət orqanlarını təqsiri olanlara qarşı bütün lazımı tədbirləri görməyə və bu cür nifrət cinayətlərin təkrarlanmasının qarşısını almağa çağırırıq deyə paylaşımda qeyd olunur. Davam edirik. İranın ölkəmizdəki narkotik şəbəkəsinə qarşı daha bir uğurlu əməliyyat keçirilib. Bu zaman qaçaqmalçılıq yolu ilə bu ölkədən göndərilən xeyli miqdarda narkotik vasitə ələ keçirilib, saxlanılan var. İran İslam Respublikasından qaçaqmalçılıq yolu ilə göndərilən 46 kilogram narkotik vasitənin qanunsuz dövriyəyə buraxılmasının qarşısı polis əməkdaşları tərəfindən alınıb. Belə ki, Astara rayon polis şöbəsinin əməkdaşlarının rayonun Sım kəndi ərazisində həyata keçirdikləri uğurlu əməliyyat tədbiri zamanı narkotik vasitələrin qanunsuz dövriyəsini təşkil edən Lənkəran şəhər sakini Elxan Həsənov saxlanılıb. Onun idarə etdiyi avtomobilin yük yerinə baxış zamanı 46 kilogram, o cümlədən 20 kilogram 20 kilogram marihuana, 5 kilogram heroin, 1 kilogram metamfetamin, 2000 ədəd metadon həbi aşkar olunaraq götürülüb. Araşdırma zamanı Elxan Həsənovun narkotik vasitələrin qanunsuz dövriyəsini şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşı vasitəsilə təşkil etdiyi müəyyən edilib. İran vətəndaşı ilə əlaqə saxlayıb gəldim Astara rayonuna. Burada mənə konum attı, dedi ki, gedəcəksən Astara rayonun Sım kəndinə. Orada gizlədilmiş narkotik çantalar var. Onları götürəcəksən, sənə dediyim yerə qoyacaqsan. Mən də getdim onun dediyi yerə, komumla getdim, çantaları oradan götürdüm. Geri qaydanda polis əməkdaşları məni saxladılar.
Faktla bağlı Cinayet Məcəlləsinin müvafiq maddəsi ilə cinayet işi başlanılıb. Elxan Həsənov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Ölkə ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri polis əməkdaşları tərəfindən qətiyyətlə davam etdirilir. Gəncədə toy karvanında avtoxuliqanlıq edərək ictimai asayişi nümayişkaranə şəkildə pozan və bununla da vətəndaşların haqlı narazılığına səbəb olan sürücü saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Mustafa Əhmədovun sürücülük hüququ olmadan VAZ markalı avtomobillə toy karvanında intizamsızlıq etdiyi, yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq avtoxuliqanlıq etdiyi, digər hərəkət iştirakçılarına təhlükə yaratması məlum olub. Şəxs barəsində protokol tərtib olunaraq məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Mustafa Əhmədov 18 sutka müddətinə inzibati qaydada həbs olunub. Xəbər verdiyimiz kimi ötən gün dünyasını dəyişən tanımış telejurnalist Natəvan Babayeva son mənzilə yola salındı. Yaxınları onun haqqında xatirələrini bölüşüb ölümü haqqında bəzi məqamlara aydınlıq gətiriblər. Bizdən yox, elimizdən getdi, elin qızı idi. Həmişə üzücülər. Fəxr edirəm ki, o çox bacım var mənim. İki qardaş, bir bacı olmuşuq. O biz üçün bacı yox, hər şeydən əzizimiz olub, canımız olub, hər bir işimizdə ön qabağda olub, hamımıza canı yanıb, böyükdən kiçiyə kimi hamı onun xətrini istəyir, o da hamı üçün nəsə eləyirdi. Yəni, Allah rəhmət eləsin, bugün cənə deyirəm, Natavan bizdən yox, evdən yox, eldən getdi. Elin qızıydı o. Nə deyə bilərim ki, Allah rəhmət eləsin, düz bu sözləri demək mənim üçün çətindir. Allahın işidir, bir gün gələn, bir gün gedməlidir. Allah rəhmət eləsin, sayıb yəni gələnlər, başsağlıq verənlərə öz dərin minnətdarlığım bilirəm. Xəstəli bir, haradasa bir, 2 ildir, 3 ildir. O əvvəlin o xəstəliyinə müalicə eləmədilər. Ona dedilər, allergiyadır. Allergiya ilə onu müalicə elədilər. Halbuki onun xəstəliyi başqa idi, gərək həkimlər də biraz sələnkarlıq elədi bu işdə. Nə deyim, o qismət. İş yoldaşları, adlarını mən demək istəmirəm. Onun xəstə olduğu müddətdə də, burada olduğu müddətdə də onu yad elədilər. Çox minnətdaram. Allah təala onun qalan yoldaşlarını, iş yoldaşlarını, hamısına can sağlığı qismət eləsin. Son dəfə Natəvan xanımı televiziyanın Aztəbən həyətində görüşdük. Halını soruşdum. Çox nikbin, sanki heç bu xəstəliyi yaşayan o deyil. Azərbaycan televiziya məkanı üçün, Azərbaycan televiziya jurnalistikası üçün böyük itkidir. İnsani cəhətləri ilə adamın yadında qalırdı. Çox səmimi xanımıydı. Çox az adama nəsib olur ki, efirə çıxsın və tamaşaçıların rəğbətini qazansın. Natəvan xanım Azərbaycan tamaşaçılarının rəğbətini, hörmətini, hüsnü məhəbbətini qazanmış aparıcılarımızdan idi. Təcrübəli insan idi. Əminəm ki, tamaşaçılar uzun müddət onu xatırlarında yaşadacaqlar. Eyni zamanda bizim televiziya jurnalistikası sahəsində öz dəstiqətli ilə, öz siması ilə, özünə məxsusluğu ilə həmişə həm jurnalistika tariximizdə, həm də tamaşaçıların yaddaş tarixində yaşayacaq. Allah ona rəhmət eləsin. Özdə təsəvvür edin, hansı günə təsadüf eləyir. Sabah ayın 22-sidir. Əslində, belə cavan yaşında, heç 50 yaşa çatmamış bir insanın, peşəkar jurnalistin dünyasını dəyişməsi, dediyim kimi, hamını həm kədərləndirir və
Bir sözden böyük itkidir, böyük itkidir. Allah rəhmət eləsin, yaxınlarına isə səbir versin. Davam edirik. Bakıda qanunsuz tikintinin qarşısı alınıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə paytaxtın Sabunçu rayonu Bakıxanov qəsəbəsinin Neftçilər küçəsində vətəndaşa məxsus fərdi yaşayış evinin yenidən qurulması zamanı təsdiq olunan layihədən kənara çıxırmaqla mansard mərtəbəsinin tikintisinin həyata keçirildiyi müəyyən edilib. Qurumun tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən tikinti dayandırılıb və mərtəbə sökülüb. İnsanların gələcəkdə bədənlərinə yerləşdirilən çiplər vasitəsilə idarə ediləcəyi ilə bağlı yayılan müxtəlif şayələri yəqin hamımız eşitmişik. Lakin Rusiyalı bir tədqiqatçı deyəsən deyilənləri çox ciddi alıb və bunu öz üzərində sınaqdan çıxarmağa çalışıb. Atdığı addım isə az qala onun həyatı bahasına başa gəlirmiş. Rusiyanın Novosibirsk şəhərinin sakini Mikhail Raduga drel vasitəsilə öz beynini deşib. O ümid eləyib ki, bu ona yuxularını idarə eləməyə kömək eləyəcək. 40 yaşlı Mikhail Raduga öz üzərində trepanasiya, yəni cərrahi müdaxilə ilə kəllə sümüyünün deşilməsi əməliyyatını həyata keçirib. Qeyd eləyək ki, o YouTube-da saatlarla neyrocərrahların videolarına baxıb və sözü gedən əməliyyatın 5 qoyun üzərində sınaqdan keçirildiyini öyrənib. Daha sonra Rusiya sakini drel vasitəsilə beynində deşik açıb və həmin nahiyənin içərisinə elektrodlarla birgə çip yerləşdirib. Əməliyyat zamanı cərrahi təcrübəsi olmadığı üçün o 1 litrə yaxın qan itirib, lakin möcüzəvi şəkildə sağ qalıb. Qeyd eləyək ki, Mikhail Raduga bu əməlinə görə mütəxəssislər tərəfindən kəskin şəkildə tənqid olunub. Belə ki, Oxford Universitetinin məsləhətçi neyrocərrahı Alex Green bildirib ki, Mikhail asanlıqla ölə və ya insult keçirə bilərdi. Hazırda isə o, epilepsiyanın yaranma riski ilə üz-üzədir. Onu da qeyd eləyək ki, Mikhailin bu qədər işgəncədən sonra yuxularını idarə etməyi öyrənib-öyrənmədiyi bəlli deyil. Dünyada, eləcə də Azərbaycanda baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.